Həbsdə olan sabiq səfir Eldar Həsənov apellyasiya şikayəti verib. Bu barədə APA-ya Eldar Həsənovun vəkili Adil İsmayılov bildirib. Vəkilin sözlərinə görə Sabahil rayon məhkəməsinin qərarına verilən apellyasiya şikayətinə Bakı Apellyasiya Məhkəməsində baxılacaq. Eldar Həsənov Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən saxlanılmışdı. Onu da qeyd edək ki, Xarici İşlər Nazirliyində həbs edilənlərlə bağlı davam edən cinayət işi üzrə həyata keçirilən istintaq əməliyyat tədbirləri zamanı Xarici İşlər Nazirliyinin fəaliyyət istiqamətləri üzrə ayrılan dövlət büdcə vəsaitlərinin mənimsənilməsi ilə bağlı yeni məlumatlar əldə olunmuşdu. Toplanmış materiallar əsasında müvafiq qərarla kompleks maliyyə təsərrüfat fəaliyyəti üzrə yoxlama təyin edilmişdi. Maliyyə yoxlamaları zamanı Azərbaycan Respublikasının Serbiya Respublikasında Montenegro'da Bosniya ve Herzegovina'daki səfiri Həsənov Eldar Hümbətoğlu tərəfindən xeyli miqdarda büdcə vəsaitinin təyinatı üzrə istifadə edilməməsi və digər qanun pozuntularının törədilməsinə dair əsaslı şübhələr müəyyən olunub. Aparılan istintaq çərçivəsində Eldar Həsənov şübhəli şəxs qismində tutulmuşdu. Səbali rayon məhkəməsi tərəfindən Eldar Həsənov barəsində 3 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Eldar Həsənova qarşı Cinayət Məcəlləsinin 308.2 vəzifə səlahiyyətlərindən sui-istifadə etmə və 308.1 dövlət büdcəsinin məqsədli büdcə fondlarının və ya büdcədən kənar dövlət fondlarının vəsaitindən təyinatı üzrə istifadə etməmə maddələri üzrə ittiham irəli sürülüb.